Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Meliki yevmiddin. İlahul evveline vel ahirin. El melike el hakka el mubin. Vessalatu vesselamu ala şerefil enbiyeyi vel murselin. Men ba'sahullahu rahmeten lil alemin. Ve hidayeten li halka ecmeyin. Aleyhi ve ala alihi tayyibin. Ve sahabetihil ekremin. Enver el huda ve mesabihi duca ve şurna tahtı ribayi seyyidil murselin ve edhilna el cennete ma'hum ecmeyin emma ba'd. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Assalamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bugünkü dersimiz yine de Şeyh Albani Rahimahullah'ın talebesi Adil Yusuf el-Azzazi'nin Tamamul Minna Fi Fikhil Kitabi ve Sahih-i Sünne adlı kitabının şerhi üzere olacak. Yani keçen axırıncı dərsdə, 33-cü dərsdə biz deməli heyz və nifas ilə əlaqəli əhkamlardan ikinci hissəni götürdük və kitabın birinci cildini, yəni taharət bölümünü tamamladıq. Taharət bölümünü qurtardıq və dersin sonunda dedik ki, artık gelen dersten, yani bu dersten biz namaz kitabına, yani kitabın ikinci cildi olan namaz kitabına başlayacağız. Ve bugünkü dersimiz artık biz namazın ehkamlarından götüreceğiz. Bundan sonra müellif Hafizahullah sözüne devam ederek deyir ki, Kitab-ı Salah, Kitab-ı Salah, yani namaz kitabı. Yani namaz kitabı demeli, kitab kelimesi, yani kitabuna yu mektubun, yani kitab, yani bu bölüm, yani Kitab-ı Salat deyende ne kast olunur? Yani bu bölüm namaz barada yazılmıştır. Yani bu kitab hansı ki danışılır, yani bu meseleden söhbət açılır, o yani ne barada yazılmıştır? Yani namaz barədə yazılmışdır. Amma salah kəlməsi, bundan sonra müəllif sözün namazları da deyir ki, əhkəm-ü salah, yani namazın əhkəmları, yani belə bir başlıq açır. Yani Kitab-ü salahın, yani namaz kitabının içində belə bir başlıq açır və deyir ki, əhkəm-ü salah, yani namazın hükümləri, yani əhkəmları. Və bundan sonra deyir ki, mə'anəs salah, yani namazın yani salat kelimesinin manası, yani salat kelimesinin tarifi, belə də demək olar. Lakin müəllif məna salat deyir, yani salatın, namazın yani manası. Es-salatu lügətən əd-duə qala təala və salli aleyhim inna salatəka səkənun ləhum. At-tövbe selase ba'damiyye. Yani müellif sözüne davam edir ki, namaz, yani salah kelimesi lügati manada duadır. Nedir? Duadır. Yani salah kelimesi lügati manası duadır. Ve bunun delili uca Allah Kur'an-ı Kerim'de Tövbe suresi 103. ayda buyurmuştur ki, demiştir ki, onlar için dua et, şüphesiz ki senin duan onlar için bir rahatlıktır, bir sükunettir, bir sakinliktir onlar için. Tövbe suresi 103. ayet ve burada, yani bu ayede salat kelimesi ne manasında gelir? Dua et. Yani Allah subhanahu teala demek istedir ki, yani o kestlerden ki, zekat alınır, elə aya bu barədədir, o kəslərdən ki zekat alınır, onların deməli, onlar üçün dua et, onlardan onların yəni mallarının artması üçün ödədikləri zekatların, sədəqələrin və s. mallarının artması üçün onlar üçün dua et. Yəni burada bu ayədə, yəni Tövbə surəsi 103-cü ayədə salih kəlməsi, yəni salli kəlməsi nə mənasında gəlir? Dua mənasında. Yəni lüğəti mənada gəlir.
Və bundan sonra müəllif sözünə davam edirik və şərən ət-təəbbüd lillahi təala bi aqvali və əfəali məlumə müftətihə bit-təkbir və müxtətimə bit-təslim. Müəllif deyir ki, amma şər'i mənada isə salah kəlməsi, yəni namaz kəlməsi, yəni əvvəli təkbir ilə açılan, başlayan yəni və sonu salam ilə, təslim ilə bitən, tamamlanan, məlum olan söz və əməllərdən ibarət olan uca Allaha bir ibadətdir. Yəni, ibadətin növüdür, ibadətin adıdır, belə də demək olar. Yəni, namaz nədir? Saləh kəlməsi, şəri mənada nədir? Təkbir ilə açılan, yəni Allahu Əkbər ilə başlayan, salam ilə, təslim ilə bitən, yəni əvvəli təkbirdir, axırı nədir? Təslimdir, yəni salamdır. Bu ikisinin arasında, yəni təkbir ilə təslim arasında olan söz və əməlləri özündə ihtiva edən uca Allaha edilmiş olan bir ibadətin adıdır. İbadətin tərifidir şəri mənada. Ondan sonra müəllif sözünə davam edərək deyir ki, hukmuhə, yəni onun hökmü, yəni namazın hökmü, namazın hökmü, yəni şəri mənada, yəni namaz hansı hökmləri özündə ihtiva edir. Əs-salatu vacibətun bil-kitab və sünnə vəl-icmə və lədillətu alə zəli kəsirə uskuru minhə. Deyir ki, namaz vacibdir. Nə ilə? Kitab ilə, yəni Quran ilə, sünnə ilə və icma ilə. Yəni, namazın vacib olmasının dəlilləri sabitdir Quran ilə, sünnə ilə və icma ilə. Və bu barədə dəlillər bir çoxdur. Yəni Quranın, dədəsi, namazın vacib olduğunu ifadə edən bu üç mənbədən, yəni Quran, sünnə, icma. Bu barədə dəlillər nədir? Çoxlu sayılıdır. Yəni, çox sayda dəlillər vardır. Lakin, müəllif burada elə bir üslub, mənhəc təqib edib ki, bəllidir ki, kitab müxtəsərdir və hər məsələ barədə, yəni hər daha doğrusu mənbədən bir dənə dəlil gətirmişdir. Ona görə deyir ki, onlardan uskuru minhə, yəni bəzilərini yəni qeyd edəcəyəm. Qeyd edirəm ki, yəni qeyd edirəm ki, əvvələn minəl kitab. Birincisi, dəlili, yəni dəlilləri, yəni kitabdan, yəni Qurandan. Qalə təalə, innəs salatə kənət ələnə müminənə kitabən məqutə ənnisə sələsə bədəmiyyə. Allah subhanət Allah demişdir ki, şübhəsiz ki, möminlərin üzərində namaz bəlli olan vaxtlarda vacib edilmişdir yəni. Yəni, bəlli edilmiş vaxtlarda yazılmışdır. Yazılmışdır, yəni vacib edilmişdir, fərz edilmişdir. Ən-Nisa surəsi 103-cü ayə və bundan sonra müəllif sünnədən dəlil gətirir. İkinci mənbədən və deyir ki, fəniyyən minəs sünnə, ikincisi, yəni dəlillərdən, yəni vacib olmasının dəlillərindən ikincisi, hardandır? Sünnədəndir. Ən İbn Ömər radiyallahu anhumə ən Rasulullah sallallahu səlləm qal bunu yəl İsləmu alə xəmsin şəhadətən lə iləhə illallah və Muhammedə Rasulullah və iqami sələti və itəyi zəkəti və siyamun ramadan və həccəl beyti limən istətə aileyhi səbilə. Ömər ibn el-Xattabın, yəni Abdullah ibn Ömərdən daha doğrusu Ömər ibn Xattabın oğlu Abdullah'dan Allah hər ikisinə razı olsun rivayet edilmişdir ki Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir və bu hədis məşhur hədisdir və ya ən məşhur olan hədislərdən biridir belə deyək ki İslam 5
direğin üzerinde bina edilmiştir. Yani Peygamber sallallahu aleyhi ve sellem bu hadiste İslam'ı bir binaya, dikilen bir binaya benzetmiştir ve demiştir ki, Allah'tan başka ilahın olmadığına ve Muhammed sallallahu aleyhi ve sellemin de onun elçisi, peygamberi olmasına şahadet etmək, namaz kılmaq, zekat vermək, Ramazan orucunu tutmaq ve kudreti olan kəs üçün beyti həcc etmək, yəni Kəbəni həcc etmək, yəni həcc ibadətini icra etmək. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 8-ci 8 sayılı hədis rivayətdə, İmam Müslim Səhih kitabında 16 sayılı rivayətdə, İmam Tirmizi Sünən kitabında 2609 sayılı rivayətdə və İmam Ən-Nəsai 8-ci Sünən adlı kitabda, Sünən kitabında 8-ci cild 107-ci səhifədə rivayət etmişlər. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, səlisən əl-icmə, üçüncüsü, yəni icmadan dəlili. Üçüncüsü dəlilin hardandır? İcmadan. Fəqəd əcmətil ümmə alə vücubi xəmsə sələvət fil yəvmi vəl-leylə və vücubihə minəl məlumi minəd-dini bid-darura. Üçüncüsü icmadan dəlili artıq İslam ümməti bir gecə, bir gündüz və bir gecədə 5 vaxt namazın vacib olmasının üzərində icma etmişdir və onun vacibliyi, yəni namazın vacibliyi dinin zərurətlərindən olduğu kimi məlumdur. Yəni namaz, yəni nə demək bunun mənası, nə demək? Məlumun bir bildim mi bir darura, yani ki, yani namazın vacibliği, yani namaz ele bir emeldir ki veya ele bir emellerdendir ki onun vacibliği malumdur dinin zaruretlerinden olarak, yani dinden olması mütlak olan, vacib olan, olmaması bunsuz tesevvür edilmeyen vesaire. Bu cür ibarələrlə belə deyək, deyilmiş olan bir ibadətdir. Yəni o elə bir ibadətdir ki, dində onun olmaması təsəvvür edilməzdir. Yəni o məsələlər barədə ki, deyilir ki, misal üçün həzihil məsələ məlumun minəddin bid-darura. Yəni bu məsələ bilinir ki, bu əməl, bu ibadət və s. Bilinir ki, dindəndir, dindən olması zərurət ilə sabittir, şamildir, mövcuddur və s. Bu məsələlər artıq dinin belə deyək, qaymağıdır, əsasıdır, üsuludur və ya üsuluna aid olan məsələlərdən biridir, mənasını ifadə edir. Və müəllif də məhz bunu bəyan etmək üçün bunu nə edir? Deyir, bunu beyan edir ki, bu məsələ, yəni namaz və ya namazın vacibliyi dinin zərurətlərindən olduğu kimi məlumdur. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, mənzilətuhə, yəni namazın mənzili, yəni namazın dində tutduğu məqam, mənzil, yer, yəni namaz İslam dinində hansı məqamı daşıyır, hansı yeri tutur? Bax, bu məsələni bəyan edir və deyir ki, Əs-salatu min əkkədil fəraidil İsləm. Müəllif deyir ki, namaz İslam fərzlərindən, yəni İslamın vacib olan əməllərindən ən təkidli olanlarından biridir. Ən təkidli olanlarından biridir. Yəni, necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem vəsf edir ki, namaz dinin dirəyidir, yəni əsasıdır. Və müəllif də buna bu sözləri ilə bu cür hədislərə, necə deyərlər, işarə edir. Yəni buna hədislərə dayanaraq bu fikri söyləyir ki, nə deyir? Deyir ki, namaz İslam dininin fərzlərindən olan ən təkidli əməllərindən bir təkidli əməldir.
Təkidli olan bir əməldir. Bundan sonra sözün devam ederek deyir ki, fəhiyyə təli əşşəhədətin. O, yəni namaz, iki şəhadətdən sonra gəlir. Onun məqamı iki şəhadətdən sonra gəlir və yuxarıda qeyd etdiyimiz hədisdə də, yəni Abdullah ibn Ömərdən zikr olunan hədisdə də bəyan olunduğu kimi, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem nə dedi? Dedi ki, İslam 5 dirəyin üzərində bina edib və birinci iki şəhadəti dedikdən sonra nə dedi? Və iqamis salat, və iqamis salat, yəni və namazı qılmaq. Və namazı qılmaq və müəllif də buna işarə edir. Həmçinin bununla yetinmir, yəni və ayrıca bir dəlil gətirir. Yəni namazın iki şəhadətdən sonra olmasına, halbuki yuxarıdakı dəlil də kifayət edirdi. Lakin müəllif bu məsələni daha da təkidləşdirmək, gücləndirmək üçün başqa bir dəlil gətirir. Hədislərdən biri, hədisdə deyilir ki, Lidə ləmmə ərsələ nəbi sallallahu aleyhi ve sellem Muazən iləl Yəmən qalə ləhu fəliyəkun əvvələ mə təd'uhum İleyhi şehadetu en la ilahe illallah ve enne Muhammeden Resulullah. Fe inhum ecabuka lizalik fe alimhum enne Allaha iftarada aleyhim 5 salavatin fi yevmin ve leyla fi yevmin ve leyla el hadis. Bu hadis uzun bir hadisti. Lakin müellif burada esas mevzuya aid olan meseleni getirir ve deyir ki ve bunun da böyle olmasının delili, yani iki şahadetten sonra gelmesini beyan eden delili Nebi sallallahu aleyhi ve sellemin Muazzi, yani Muazzi ibn-i Cebeli Yemen'e gönderdiği zaman ona dediği sözlerdir. Ona dediği sözlerdir ki ona demiştir ki bəs evvel, yani senin çağırdığın, yani Yemen ehlinden olanları çağırdığın şey ne olsun? Allah'tan başka ibadete layık olmayan bir məbudun olmadığına ve Muhammed sallallahu aleyhi ve sellem'in de onun elçisi olmasına şahidlik etmək. Eğer bu meselede onlar sana icab ederlerse, yani bunu kabul ederlerse senden, o zaman onlara bildir ki, bəs Uca Allah onların üzərinə bir gecə və gündüzdə, bir gündüz və gecədə 5 vaxt namazı onların üzərinə fərz etmişdir, onların üzərinə vacib etmişdir və müəllif bu hədis dediyim kimi uzun bir hədisdir və İslamın obri əhkamlarını da bəyan edir, lakin müəllif burada ixtisar edir və hədisin mətnini yalnız mövzumuza aid olan, yəni namaza qədər olan hissəsini qeyd edir. Və bu hədis əzəmətli hədislərdən biridir. Məşhur olan və dəvətdə etalon sayıla bilən hədislərdən biridir ki, yəni bu hədis dəvətdə irşad edir. Yəni istiqamət verir ki, bir müsəlman əgər elə bir qövmün yanına səfər edirsə və ya gedirsə, onları nə cür İslam'a dəvət etmək, onları İslam'a nə cür dəvət etməyin yollarını bəyan edir, açıqlayır. Və bu hədisi İmam Əl-Buxari Səhih kitabında 1458 sayılı rəvayətdə, İmam Müslim Səhih kitabında 19 sayılı rəvayətdə, İmam Əbu Davud Sünən kitabında 1584 sayılı rəvayətdə, İmam Tirmizi Sünən kitabında 625 sayılı rəvayətdə, İmam Nəsai Sünən kitabında 5-ci cild 2-ci səhifədə və İbn Məcə Sünən kitabında 1783 sayılı rəvayətdə rəvayət etmişlər. Beləliklə, yəni bu hədisi gətirməklə və yuxarıdakı sözləri qeyd etməklə müəllif
namazın İslam dinində daşıdığı mənzili, məqamı bununla bəyan etmiş olur və bu məqam nədir? İki şəhadətdən sonra gələn ikinci bir məqamdır, ikinci bir mənzildir. Yəni deyilsə ki, namazın yeri İslamda hardadır? Kəlimə-i tövhid, kəlimə-i şəhadət, şəhadətəyn və s. adlarla tanınan yəni kəlimə-i şəhadətdən sonradır. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, və alə həzə fəmən ənkərə vücubəhə kənə kafiran mürtəddən və həzə lə xiləfə fihi beynə əhlil ilim. Və buna görə də, yəni buna dayanaraq, belə bir nəticəyə gəlmək olar ki, kim onun vacibliyini inkar edərsə, yəni namazın vacibliyini inkar edərsə artıq kafir olar və mürtəd olar. Və bunun üzərində, yəni elm əhli arasında heç bir ixtilaf yoxdur. Yəni bu məsələdə heç bir ixtilaf yoxdur ki, kim namazın vacibliyini inkar edərsə nə olar? Kafir olar, mürtəd olar. Kafir olar, mürtəd olar. Və sonra sözünü davam edərək müəllif deyir ki, və innəmə vəqəl xiləf fimən tərəkəhə təkəsülən və həzəl mütəkəsil immə ən yətrukuhə təmamən lə yusəlli əbədən həttə yəmud və immə ən yusəlli əhyənən və yətrukuhə əhyənə. Müəllif sözünə davam edərək deyir ki, ixtilaf yalnız vaqe olmuşdur o kəs barədə ki, o tənbəlliyindən namazı tərk edər və o tənbəllik etməsi səbəbindən əgər namazı tərk edərsə, onlar da iki qisimdir. Birincisi, ya o onu tamamilə tərk edər və hətta ölənə qədər əbədi olaraq heç zaman yəni namazı qılmaz, tərk edər. İkincisi isə bəzən qılar, yəni ikinci qismi isə bəzən qılar, bəzən isə tərk edər, bəzən qılar, bəzən isə tərk edər. Və bundan sonra müəllif sözünü davam edərək deyir ki, fəəvvəlu yəşmilu hədis, yəşmilu hədis, əl-əhdul ləzi beynənə və beynə xumus salə, fəmən tərəkəhə fəqad kəfər. Deyir, birinci olan kəsə, yəni heç qılmayana, əbədi olaraq heç qılmayıb, hətta ölənəcən qılmayan kəsə bu hədis şamil edilir. Birinci kəsə ki, bizim ilə, necə Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisidir ki, deyilir ki, bizim ilə onlar arasında əhdimiz namazdır. Kim onu tərk edərsə artıq küfür etmişdir, artıq küfür etmişdir. Bu hədis səhih hədisdir və bu hədisi İmam Ət-Tirmizi Sünən kitabında 2621 sayılı rəvayətdə və İbn-i Məcə Sünən kitabında 1079 sayılı rəvayətdə rəvayət etmişlər. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, və yəşmiluhu kəzəlik qavulu Abdillah ibn-i Şəqiq kənə əshabı Muhammedin sallallahu aleyhi ve sellem لَا يَرَوْنَا شَيْئًا مِنَ الْاَعْمَالِ تَرْكُهُ كُفْرٌ اِلَّا الصَّلَاةِ Və həmsinin, müəllif demişdir ki, buna həmsinin şamil edilir, yəni Abdullah ibn-i Şəqiqin sözü, yəni Abdullah ibn-i Şəqiq tabiindir və o demişdir ki, bəs Muhammed sallallahu aleyhi ve sellemin əshabından, yəni əshabından olanlar, yəni namazı tərk etməkdən başqa bir şeyi, tərk edilən əməllərdən heç bir şeyi küfürdən saymazdılar. Yəni yalnız namazı tərk etməyi küfür sayardılar. Bax, bu rəvayət səhih rəvayətdir və onu İmam Ət-Tirmizi
Sünen kitabında 2622 sayılı rivayətdə və El-Hakim Əbu Abdullah El-Müstədrək kitabında 1-ci cild 48-ci səhifədə rivayət etmişlər. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, və əmməs-səni əlləzi yutraqu əhiyyənən və yusəlli əhiyyənən fələ yəkun kafirən ləənəhu ليس تاركا بالكلية بل هو لم يحافظ عليها فهو تحت الوعيد وإن لم يحكم عليه بالكفر. مؤلف sözünə davam edirdi ki, amma ikinci qismdən olan, yəni hərdən qılıb hərdən tərk edən kəsə gəlincə isə hansı ki hərdən qılar, hərdən tərk edər və hərdən qılar, o kafir olmaz. O kafir olmaz, çünki o tamlıqla, yəni bütövlüklə tərk edən kəslərdən sayılmaz. Əksinə o sayılır, o kəslərdən ki, hansı ki namazlarını mühafizə etməzlər, yəni namazlarını davamlı olaraq qılmazlar. O kəslərdən sayılır və o, vəid altındadır. Yəni uca Allahın vəidi altındadır, vəd və vəid altındadır. Yəni Allah Subhanahu taala istəsə bağışlayar, istəsə əzab verər. Və hətta onun üzərinə küfr ilə hökm edilməsə də o yenə də uca Allahın vəd və vəidi altındadır. Vəd və vəidi altındadır. Necə ki müəllif bu məsələni araşdırmaq üçün və ya bu məsələ barədə daha geniş məlumat əldə etmək üçün kitabın haşiyəsində demişdir ki, Unzur Məcmul Fətava, yəni bax İbn-i Şeyxülislam İbn-i Teymiyyənin rahimullah fətvalar toplusu Məcmul Fətava 22-ci cild 48-49-cu səhifələrdə olan sözlərinə bax, yəni belə bir istiqamət verir, vermiş olur. Ondan sonra müəllif sözünə davam edir, deyir ki, qultu və yəşmiluhu hədisu Ubadə ibn Samid əl-Əti. Sonra demişdir ki, müəllif, bəs deyirəm ki, dedim ki, bəs həmsinin bu məsələyə, yəni qabağda gələcək, qabağda qeyd edəcəyim, yəni Ubadə ibn Samidin hədisi də şamil olur. Yəni ona dəlalət, yəni dəlil təşkil etmiş olur. Bax belə bir sözlərlə müəllif bu bölümü tamamlayır. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, ədədü salavatul məfruda. Yəni fərz edilmiş olan namazların sayı. Yəni neçə dənə namaz fərz edilmişdir? Neçə dənə namaz fərz edilmişdir? Belə bir mövzu açır, bab açır, başlıq açır. Bundan sonra müəllif sözünə davam demişdir ki, Əs-sahihu əlləzi zəhəbə iləyhi cümhurul uləmə ənəs salavatil məfruqdat xəmsun və zəhəbəl hənəfiyyə ilə vücubil vitr aydən və sahihu mə zəhəbə iləyhi cümhur. Müəllif demişdir ki, səhih olan görüş budur ki, alimlərin cümhurunun görüşüdür ki, hansı ki onlar demişlər ki, fərz edilmiş, vacib edilmiş olan namazlar 5-dir. Yalnız Hənəfi məzhəbindən olan kəslər onlar həmçinin vitrin də vacib olduğunu qeyd etmişlər. Lakin səhih olan görüş cümhurun görüşüdür. Deməli bu məsələdə ümumiyyətlə alimlərin cümhuru ilə Hənəfilər arasında, Hənəfi məzhəbindən olanlar arasında olan ixtilaf bunun üzərində dayanır ki, deməli üsulda həm üç məzhəb, yəni Şafii, Maliki və Hənbəli məzhəbinə, həmçinin Əhl-i Sünnə vəl Cəmaanın üsuluna görə, üsul-i fikrinə görə, yəni fərz ilə vacib arasında heç bir fərqi yoxdur. Yəni fərz və vacib eyni şeydir. Düzdür, fərz kəlməsi, yəni fərz ləfsi ilə gələn kəlmələr vacib olandan daha üstündür ləfs olaraq.
kəlimə olaraq. Lakin mənaları eynidir. Yəni eyni hökmü daşıyır daha doğrusu. Eyni hökmü daşıyır. Yəni deyəndə ki misal üçün filan şey fərz edilmişdir və ya filan şey vacib edilmişdir. Bunların hökmü də nədir? Eynidir. Yəni üç məzhəbə görə, yəni Maliki məzhəbi, Şafii məzhəbi və Hənbəli məzhəbi, həmçinin Əhl-i Sünnə və Cəmaanın üsuluna görə. Lakin Hənəfilərdə bu belə deyildir. Hənəfi məzhəbində olanlar, onlar fərz ilə vacibin arasını ayırmışlar. Onlar demişlər ki, fərz olan Allahın dediyi, yəni vacib olduğunu, fərz olduğunu bəyan edən əməllər Allahın vacib etdiyi əməllərdir ki, bunlar fərzdir. İstər fərz ləfzi ilə gəlsin, istər vacib ləfzi ilə gəlsin. Yəni Allahın əmr etdikləri fərzdir. Lakin o əməllər ki, Allah tərəfindən deyil, Allah Rəsulu tərəfindən əmr edilmişdir, bunlar vacibdir. Bax, belə bir fərq qoymuşlar. Həmçinin, bax, müəllifin də qeyd etdiyi kimi vitir namazını Hənəfi məzhəbindən olanlar vacib görmüşlər. Hənəfi məzhəbindən olanlar nə görmüşlər? Vacib görmüşlər. Halbuki, yəni, yenə dediyim kimi, fərz və vacib arasında hökm olaraq demək olar ki, fərqi yoxdur. Yəni, ya fərqi yoxdur, ya da ümumiyyətlə, ləfz olaraq fərz kəlməsi biraz daha təkidli kimi ləfz olaraq istifadə edilir. Amma hökm olaraq aralarında heç bir fərq yoxdur. Aralarında heç bir fərq yoxdur. Və buna görə də bu məsələdə belə deyək, iki dənə rəy vardır. Müəllif də bunu qeyd edir. Yəni, fərz namazların sayı alimlərin cümhuruna görə 5-dir. Hənəfi məzhəbindən olanlara görə 6-dir. Onlar vitri də vacib olduğunu qeyd etmişlər. Lakin müəllif deyir ki, axırda nə deyir? Deyir, səhih olan alimlərin cümhurunun görüşüdür. Cümhurunun görüşüdür. Və bundan sonra sözünü davam edərək deyir ki, Fənənəs ibn-i Malik ən Əbi Zər radiyallahu anhuma fi hədisi İsra və fihi qavlun nəbiyyi sallallahu səlləm fəradallahu alə ümməti 50 salavat fəzəkər al-hədis ilə ən qalə fəracaqtu ilə Rabbi fəqalə hiyə xəmsun və hiyə xəmsun mə yubəddülül qavlu lədəyi. Müəllif deməli, müxtəsər olaraq, kəlməsi müxtəsər olaraq bir hədis gətirir, hansı ki, Ənəs ibn Malikdən və Əbi Zərdən, iki sahabədən rəvayət edilmişdir və İsra hədisi olaraq tanınır, bilinir və bu hədisdə Peyğəmbər sallallahu bu hədislər, yəni uzun hədislərdir, yəni kifayət qədər uzun hədislərdir, lakin bu hədisdən iki parçanı qeyd edir. Peyğəmbər sallallahu aleyhi ve sellem sözlərindən ki, demişdir ki, Allah subhanahu taala ümmətim üçün 50 namazı fərz etmişdir. 50 namazı fərz etmişdir. Və həmçinin hədisin sözlərindən bir parçasını da qeyd edir. Deyir ki, və Rəbbimin yanına qayıtdım və dedi ki, bəs o namazlar 5-dir və 50-dir. Və mənim nəzdimdə söz dəyişilməz. Yəni bu nə demək? Yəni o deməkdir ki, baxmayaraq ki, namazların, yəni vacib olan, fərz olan namazların sayını mən Allah Subhanahu taala olaraq, yəni 5-ə endirdim, lakin onların savabını 50 qat. Yəni 50 qatın 50 vaxt namazın savabını onlara verdim. Yəni bu da nə demək? Yəni qılınan namazların savablarını 10 qat artırdım. Qılınan namazların sayını, yəni savabını 10 qat artırdım. Yəni 5 vaxt namaz qıldığınız zaman elə bil ki, 50 vaxt namaz qılmış sayılırsınız və ya onun 50 vaxt namazın savabını, fəzilətini qazanmış olursunuz. Və sonra nə deyir axırda? Deyir ki, artıq mənim nəzdimdə söz dəyişilməzdir. Yəni, əvvəl 50 desəm də, lakin 5-ə endirsəm də yenə də 50 vaxt savabı
mən sizə verəcəyim, yəni Rəbb olaraq sizə verəcəyim. Və bu hədislər hansı ki, Ənəs ibn Malik və Əbizərdən rivayet edilmişdir. Bunları iki şeyx, yəni Şeyxan, yəni İmam Əl-Buxari və Müslim rivayet etmişlər. İmam Əl-Buxari Səhih kitabında 349 sayılı rivayetdə, İmam Müslim Səhih kitabında 163 sayılı rivayetdə bu hədisi rivayet etmişlər. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, Ən Əbi Muhayriz Ənil Muhtaci قال جاء رجل إلى عبادة بن الصامت رضي الله عنه فقال يا أبا الوالد إني سمعت أبا محمد الأنصاري يقول الوتر واجب الوتر واجب فقال عبادة كذب أبي محمد سمعت رسول الله صلى الله عليه وسلم يقول خمس صلوات افترضهن الله على عباده فمن جاء بهن لم ينتقص منهم شيئا استخفافا بحقهن فإن الله جاعل له يوم القيامة أهدا أن يدخله الجنة ومن جاء بهن قد انتقص منهن شيئا استخفافا بحقهن لم يكن له عند الله أهد إن شاء أذبه وإن شاء Gəfər aləhu. Müəllif, deməli, yuxarıda qeyd edilən o Ubadə ibn Samit'in hədisini qeyd edir və sözünə davam edir ki, deməli, Əbi Muhayrizdən rivayet edilmişdir, o da Əl-Muxtacidən rivayet edilmişdir, demişdir ki, bir kişi Ubadə ibn Samit'in, Allah ondan razı olsun, yanına gəlir və ona deyir ki, ey Əbül-Valid, yəni Əbül-Valid, Ubadə ibn Samit'in kunyəsidir, ləqəbidir. Deyir ki, bəs mən Əbu Muhammed Əl-Ənsaridən eşitdim ki, deyir ki, bəs vitir namazı vacibdir, vitir vacibdir. Bunun üzərinə Ubadə ibn Samit dedi ki, bəs Əbu Muhammed yalan demişdir. Əbu Muhammed yalan demişdir. Mən eşitdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qullarının üzərinə Allah subhanahu taala 5 vaxt namazı vacib etmişdir, fərz etmişdir. Və kim onlarla gələrsə, onlardan heç bir şey naqis etməzsə, yəni namazlarından və onların haqqından heç bir şeyi yumuşaltmazsa, yəni yüngül görməzsə, şübhəsiz ki, Allah subhanahu taala qiyamət günü Allahın üzərində bir əhd vardır ki, onu cənnətə daxil edər və kim onlardan hər hansı bir şeyi naqis edərsən, yəni namazlardan və onların haqqından xəfiflətmiş olarsa, azaltmış olarsa, bu zaman Allahın nəzdində onun üçün heç bir əhd yoxdur, istəyər əzab edər, istəyər günahını yəni bağışlayar. Bax, belə bir hədis ki, hansı ki, yuxarıdan müəllif işarə etmişdi ki, bəs Ubadə ibn Samit'in hədisində qeyd olunacaq ki, 5 vaxt namazın vacib edilməsi barədə. Və bu hədisi, yəni səhih hədisdir bu hədis, bu hədisi İmam Əbu Davud Sünən kitabında 425 sayılı rivayətdə, İmam Ən-Nəsai Sünən kitabında 1-ci cild 230-cu səhifədə və İbn-i Məcə Sünən kitabında 1401 sayılı rivayətdə rivayət etmişdir və bu hədisin ləfsi də İmam İbn-i Məcənin kitabında olan hədisin mətnidir. Hədisin mətnidir. Bundan sonra müəllif sözünü davam edərəkdir ki, və ən Talhə İbn-i Ubeydül Ubeydillah radiyallahu anhu enna arabiyyan ata nabi sallallahu aleyhi ve sellem faqal ya rasulallah sallallahu aleyhi ve sellem maza iftaradallahu aleyhi min as-salat faqala khamsa salavatin qala fa hal aleyhi ghayruha
Kale la illa en tatavva. El hadis. Bundan sonra müellif üçüncü rivayeti getirir ve rivayette deyilir ki Talha ibn Ubeydullah'dan, Allah ondan razı olsun, rivayet edilmiştir, demiştir ki bir bedevi Arabi Peygamber sallallahu aleyhi ve selleme gelerek dedi ki ey Allah'ın Resulü, Allah subhanahu teala benim üzerime namazlardan ne vacib etmiştir, ne fərz etmiştir? Bunun üzerine Allah Resulü dedi ki, bəs 5 vaxt namaz, 5 namazı. Həmin ərabi dedi ki, bəs bundan başqası mənim üzerime vardır mı? Bunun üzerine Peygamber sallallahu aleyhi ve sellem dedi, yoxdur, yalnız tatavvu namazdan başqa. Yəni sünnet olan, nafilə olan namazdan başqa. Yəni bu hadisi, yəni müəllif burada müxtəsər rivayet edir və yalnız mevzumuza aid olan məsələni qeyd edir. Və bu hədisi İmam Əl-Buxari Səhih kitabında 46 sayılı rivayətdə, İmam Müslim Səhih kitabında 11 sayılı rivayətdə, İmam Əbu Davud Sünən kitabında 391 sayılı rivayətdə, İmam Ən-Nəsai Sünən kitabında 1-ci cil 226-cı səhifədə rivayet etmişler. Bundan sonra müəllif sözünü devam ederek demiştir ki ve qavluhu kəzzəbə bu Muhammed eyyü əxta. Bundan sonra müəllifdir ki yani Ubad ibn-i Samit'in hədisində ikinci rivayetdə olan hədisin mətnindəki söz ki deyilmişdir ki Əbu Muhammed yalan demişdir. Yani xəta etmişdir. Yani Əbu Muhammed xəta etmişdir. Yani baxmayaraq ki rivayətdə deyir kəzzəbə, yani yalan dedi. Lakin bunun mənası nədir? Bunun mənası yani xəta etdi. Yani o elə zənn edib ki vitir namazı da vacibdir. Lakin vitir namazı vacib deyil. Sünnət və ya nafilə namazlardandır. Bax bunu demək istəyir ki yani Əbu Muhammed xəta etmişdir. Beləliklə bu dərsimizdə burada qalırıq və bundan sonra müəllif namazın fəzilətləri bölümünü bəyan edir və gələn dərsimizdə inşallah məhz o bölümdən başlayacaq ki Fədilətus salat və tərğibu fi ədəyihə, yəni namazın fəzilətləri və onu əda etməyin yəni rəğbət oyadan, yəni fəzilətləri, savabları barədə olan məsələni gələn dərsimizdə inşallah Allahın izniylə götürəcək və bu dərsimizdə deməli namazın əhkamlarını müxtəsər olaraq götürdük Allahın izniylə və sonda Uca Rəbbimiz Allaha həmd edirəm, Peyğəmbərimiz Muhammed sallallahu səlləmə, onun əhl-i beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların yoluna, qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rahmetullahi və bərəkatuhu.